Sağ izleyiciler yeni bir video ile karşınızdayım. Bugünkü videomuzda sizlere Yükseğe atlamağın 3 ayarını göstereceğim Birinci ayar oyun içerisindendir İkinci ayarımız Trambolin cihazıdır Üçüncü ise müəyyən hedefe gönderen cihazdır Bunları tam şekilde size izahlı göstereceğim Eğer hele de kanalıma abone değilsen Dostum abone ol Ve benim kanalımda WoW tasarımcılığından ait olan bütün videolar var Takım ayarından tutun da Silah verme olsun Ad yazma mı olsun ya Bütün ayarları ben tam şekilde izahlı videoda göstermişim Özüm şahsen youtube'da aramadığım araştırma elədim. Mənim kimi videolarda izləyicilərə rahat bir şəkildə izah edən heç bir kanal yoxdur. Sadəcə arxa fonuna bir mahnı qoyub 2-3 dəqiqədə nə səs var, nə bir şey, yəni yola verici bir şəkildə videoları paylaşırlar. Bu düzgün deyil, amma mən buna görə özüm şəxsən belə videolar çəkirəm ki, o izləyicilər üçün rahat olsun. Əgər təsəmmüc dostlarınız varsa, kanalımı önərə bilərsiniz. Vaxt itirmədən ayarlarımıza keçid alaq. Birinci dostlar, normal şəkildə tullanmağı sizə izah eləyəcəm. Karakterimiz gəlir, görürsünüz ə e, maşının üzərində çıxa bilmir. Bu arada bununla əlaqəli xəritəm var. Əsər kodları da hal-hazırda ekranda görürsünüz dəmən buna bu şəkildə çıxa bilərəm. Yəni müəyyən bir nöqtələrə tutub çıxmaq olur. İndi isə edəcəyim ayırda diqqətlə fikir verin. Düzenləmə moduna dönərək burada ayar var, dostlar. Bura giriş eləyirsiniz və burada xarakterə gəlirsiniz. Düşmə zərərini hair eləyirsiniz, dostlar. Bu ayar niyə görədir? Yüksəy bir yerdən düşərkən oyunçunun zərər almaması üçündür. Və burdan gəlirik. Burada hərəkət sürəti və yüksəyə atlanmaq dərəcəsi var. Bunu 1.5-ə çəkirik. Bir də razıraq dostlar, game pay deyək. Başladıq dostlar. Baxın indi az öncə bura rahat bir şəkildə atlanabilirdi. İndi baxın dostlar, birrək maşının üstünə heç bir əziyyət çəkmədən atlandım, hətta bunu burdan belə izah edə bilərəm sizə. Baxın, hər hansı bir dırmaşmağa bir ehtiyac qalmadı. Birrək bir şəkildə maşının üzərinə çıxıram. Görürsünüz? Baxın bu şəkildə. İndi isə sizə bunu trambolin olanını izah eləyəcəm. Aşağı qutusuna giririk, burada etkileşdirilmiş nəsələrə gəlirik və burada trambolini tapırıq və bura gətiririk. Bu arada bunu deyim ki, bədəli 60-dır. Burada dostlar ayarı var bunun. İstədiyiniz yüksəlliyi burada çəkə bilərsiniz. Mən məsələn 5 dedim. İndi baxın dostlar, nə qədər yüksəyə tullanacaq. Görürsünüz, xeyli bir yüksəlliyə tullandı. Hətta işarət atsaq 50 metrə yaxın bir yüksəlliyi oldu bunun. Görürsüz dostlar. Mən o düşmə hasarını bağlamasaydım bir dəqiqə oyunçu rahat bir şəkildə ölə bilərdi. Burdan da bir də nə trambolinə gözəl bir atlayış eləyək. Baxın dostlar. Görürsünüz, xeyli bir yüksəlliyə çıxır. 50 metrə yaxın bir yüksəlliyidir. Müəyyən hədəfə atmaq üçün olan cihazı mən sizə gözəl bir şəkildə izah edəcəm. Bunun üçün bizim ev mərkəzləri qurmağımız lazımdır. Evləri bu şəkildə qurduq. Bunu tam ifadə etmək üçün bunu edirəm ki, bir çox oyunda 1 vs 1 xəritə quracaqsınızsa bu sizin işinizə çox yarayacaq. Bir dənəsini buraya, bir dənəsini də bura qoyursunuz dostlar. Burada da cihazı ayarlamaq lazımdır və bunu siz özünüz təkmilləşdirilmiş şəkildə edə bilərsiniz. Momento daha yüksəkliyi seçməkdir. Bu isə məsafəsidir. Mən deyək ki 60 metr qoyum bunu. Digər cihazda da 60 metr qoyacam. Burda da yerə indikdən sonra hasar aldı da açıp bağlaya bilərsiniz. Əgər o ayarı bilmirsinizsə, burda da bağlamaq olur. Yəni bu bunun köhnə ayarıdır. Buranı güncəllənməyiblər. Bunu da eyni şəkildə momentosunu deyək ki 2.8 qalsın. Bunu da 60-a çəkək. Bu şəkildə elədik. Canlanma nöqtə cihazını da bunun yaxınlığına qoyaq və bir dənə də sınıyaq dostlar, baxaq görək nə qədər bir məsafəyə gedib çıxa biləcək. Məsəl üçün deyək ki siz görürsünüzsüz yer yəni ki AVM ilə məsələn bir-birinə atəş açan oyunçular var. Bunu 70-ə çıxarta bilsək, bəlkə bunun burdan da belə çıxaq dostlar. Yəni bu bu şəkildə. Baxın dostlar, birbaşa evin çatısına gəldik. Deyəsə bunun momentosunu yüksək qoymuşdum. Ona görə bu şəkildə gəldi. Yəni dostlar, bunu cihazı test edərək öyrənə biləcəksiniz. Yəni test etmək nəcə demək istədiyimizi siz izah edeyim. Yəni bunun ayarları var. Müəyyən bir ayarlarını qoyursunuz və ona görə bunu test edirsiniz. Mən mesajdakı 71 metrə qoyum. Yəni bunun bir rəqəm ölçüsü yoxdur. Yəni ona görə də ki, istifadə etməzdən öncə test edin və məsafəsinə görə sizdə seçin. Yəni bunun da ayarı bu şəkildədir, dostlar. Kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Görüşə